Təranə Heydərova 1993-cü ildə Füzuli rayonundan məcburi köçkün düşüb, Sumqayıt şəhərində məskunlaşıb. Orada özünə 4 otaqlı ev tikdirib. Lakin 2005-ci ildə Qüdrət Kərimov adlı iş adamı onun evini və ərazisini ələ keçirmək istəyib və məhkəməyə müraciət edib. Məhkəmə Təranə xanımın xeyrinə qərar çıxarsa da, bu qərar 2016-cı ilə kimi qüvvədə qalır. 93-cü ildə Füzuli rayonundan köçkün gəlmişəm. Yoldaşım 92-ci ildə şəhid olub aprel ayında. Ondan sonra Sumqayıt şəhərində məskunlaşmışam. Hara müraciət elədim, mənə yer vermədilər. Gəldim 93-cü ildə bu torbağa mən putka qoydum. Yaşadım burada. 95-ci ildə bu evi tikdim, 4 otaqlı evi tikdim. 2005-ci ildə sahib Qüdrət Kərimov gəldi, gördü ki, burada belə bir ev var. Torpaqları, boş torpağı götürməkdən ötürü mənə dedi ki, burdan çıx. Mən çıxmadım. Məhkəməyə düşdük. Məhkəmə qərar verdi ki, yazılı qərar vermədi. Ona dedilər, bu torpaq sənin deyil, meşə zolağınındır, yaşıllaşdırmanındır, şəhid ailəsindən əl çək, incitmə onu. Gəldi 2016-cı ilə. Məhkəməyə düşdüm, məni verdi. Məhkəmə qərar çıxartdı ki, onun yeridir. Ha, mən sübut eləyə bilmədim ki, onun yeri deyil, 93-də mən deymişəm. Məhkəmə mənə qərarında göstərdi ki, 2007-ci ildə o adına keçirdim. Mən məhkəməyə sual verdim. 95-ci ildə mən burada yaşayıram. Qərardan apellyasiya şikayəti verən Təranə xanım burdan da müsbət cavab ala bilmir. Apellyasiya məhkəməsinin qərarına əsasən Təranə xanım evi boşaltmalı idi. Verdim apellyasiya, o qərarım verdi ki, sökülsün, çıxılsın. Verdim apellyasiya. Apellyasiya da Xəzər Səhmdar Cəmiyyətinə arı verir. Mən hara müraciət edim? Prezidentə 2005-ci ildə mən yazmadığım məktublarım qalaq-qalaq gəlsinlər, göstərim onlara. Qalaq-qalaq məktublarım var mənim. Qəbula getmişəm Mehriban xanımın. Məlahət xanımın qəbuluna göndəriblər, özü mənlə görüşmüyübdür. Onu səhəri, 2 gün sonra gəlib mənim evimi söyməyə pajarını göndəriblər. Bulduzer göndəriblər, 102 xidmətinə zəng eləmişik, ondan sonra dayandırıblar, bu vaxta qədər mənə möhlət veriblər. Evimin 35 min qiyməti var, qiymətləndirmişəm. Ondan onçaca min istədim, onu mənə qıymadı, vermədi bir elə mümkündən. Yolları var, navastroykaları var, binaları var, 2 dənə padezi 5 mərtəbə özünün ailəsi üçün seçib. Ancaq ki, mən niyə şəhid ailəsi bir dənə 10 metrli torpaqda yaşaya bilmirəm? Xahiş edirəm, xahiş edirəm mənim səsimi dünya eşitsin. Mən bezmişəm canımdan, bir şəhid vermişəm. İndi bir oğlumdan qalmışam belə, evimi sökürlər, dağıdırlar. Yəni, o qədər sahibkarın pulu var, mənə bir 10 min manat verib, mən kvartirant qalım, köçüm mənim.